aprel-may aylarında yağan güclü yağışlar nəticəsində çaylarda, o cümlədən Kür çayında sululuq artıb. Kür çayının Ağstafa rayonunun Pirli kəndinin ərazisindən keçən hissəsində külün daşması nəticəsində kəndin 200 hektara yaxın pay torpağı su altında qalıb. Pirli kəndi el arasında Kürbasar kimi tanınır. Bir neçə gündür ki, Kür bu adın təsadüfi olmadığını sübut edir. Çayın sağ sahilində yerleşen kəndin böyük bir ərazisini su basıb. Bundan isə ən çox fermerlərə ziyan deyib. Onların əkin sahələri zay olub, çəkdikləri zəhmət hədər gedib. Cariyə götürdüyüm bir hektar günə baxan tamamilə məhv oldu. Gördüyünüz kimi də bax, tamamilə məhv olub, kökündən çıxardıb, lil basıb. Pirli kəndində 60 ailə bu problemlə özləşib. Ümumilikdə 200 hektara yaxın buğda, arpa, yonca və günəbaxan sahələri su altında qalıb. Məhsul arıq gözləmirik, oradan istədiyimiz kimi məhsul götürə bilək. Ona görə ki, o torpaqları su neçə gün, həftədən artıqdır o suyun içindədir əkin sahələrimiz. Yağıntılı hava davam etdiyindən suyun əkin sahələrindən tam çəkilməsini hələ gözləmək lazımdır. Amma elə indidən də kəndlilərə ciddi ziyan dəydi görünür. Onlar deyirlər ki, kəndin yuxarı hissəsində suvarmada çətinlik yaşandığı halda aşağı tərəfdə əkin sahələri su altına qalır. Problem neçə müddətdir ki, həll olunmayıb. Bir neçə il bundan qədər orada bənd çəkirdilər, kürə bənd. Kürə çəkdikləri bənd nə hansı səbəblərə görəsə də yarımçı qaldı. Yantı kaldığına göre de her il bizim sahelerin Pirli kəndinin sahesinden her 8 hektar 10 hektar kür yuva parır. Təklifim de odur ki, bize köməkli yeriyələr, bənd qurma işlerini tamamlayalar, başlayalar. Bu gələn ilə heç olmasa bu iş yekunlaşa. O adalar da ki, su yuva yuva, torpaqlarımızı yuva yuva gəlib əkin sahələrinin içini götürüb aparıb gedir. Rayon İcra Hakimiyyəti çayın sahilinin bərkidilməsi üçün Nazirlər Kabinetinə müraciət edib. Fermerlərin hazırda ümidi odur ki, yaxın vaxtlarda bu işe başlanılacaq. Heç olmasa, növbəti ildə eyni vəziyyətin yaşanmaması üçün. Almamed Nəbiyev, Rauf Məmmədov, ASTV Xəbər.